Adı neydi onun? Merhum. Merhum bled. O kadar yetkiler şikayet edirlər ki o tarafta. İndi mənə bir dəfə göndərlər, aynam get xəbərdarlıq elə. Bir dəfə göndərlər, get canını al. İşim artırmış da mənim ortada, heç nə. Kimdir ki, nənəsi onu gülərək çağırır? Yahya. Yahya, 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 Yahya. Yahya eləmi? Yenə Allahın peyğəmbərinə mi istehza edirsiniz? Hansı ki o Allah buyurur, ey Zəkəriya, biz səni Yahya adlı bir oğulla müjdələyirik. Bundan əvvəl bu adı heç kimə verməmişik. Şəxsən Allah tərəfindən verilmiş bir adla isteyza. Müğənni Dua Lipanın atası. Qızı universitetə daxil olanda nə dedi? Nə dedi? Duam qəbul oldu. Okey, hamımız duam qəbul olundu deyərkən, bunun Rəbbimizə bir müraciət olduğunu bilirik. Rasulullah sallallahu aleyhi ve sellem dua ibadətin özüdür buyurmuş. Allahın şəriətini, dinini boş bir insanın adı ilə sintez edib. Lağlağ mövzusu etmək isteyza deyil, nədir bəs? Teatral ada hansıdır? Shakespeare Allahı. Yenə Allahın ismini isteyza mövzusu etmək. Hansı körpüdən maşın keçmir? Hansı? Sirat körpüsündən. Budur Allahın şiarları, nişanələri ilə isteyza etmək. Maşın bilmirəm amma sən əmin ol, tövbə etmək bu hal üzrə ölsən, sən 100% o körpünün üzərindən keçə bilməyəcəksən. Donuz digər donuzu öpəndə nə deyir? Nə deyir? Haramımsan. Bir donuz. Hı-hı. Yaxşı status yazanda o biri donuz nə deyib? Nə deyib? Halal elə götürdüm. Yaxşı iş görən donuza nə deyirlər? Nə deyirlər? Halal olsun. Donuzu haram edən, halal haram hüdudlarını qoyan kimdir? Maide surəsi 3-cü ayədə Rəbbimiz buyurur ki, donuz əti sizə haram edildi. Halalımsan, haramımsan deyərək Allahın hüdudları ilə mi isteyza edirsiniz? Dilinizin uydurduğu yalanlara əsaslanaraq bu halaldır, bu isə haramdır deməyin. Yoxsa Allaha qarşı yalan uydurmuş olarsınız. Allaha qarşı yalan uyduranlar nicat Allaha qarşı yalan uyduranlar nicat tapmazlar. Əzrail xoşuna gələn qız görəndə nə deyib? Nə deyib? Ölümünə şeysən. Bıçan cəhənnəmə düşəndə nə deyib? Nə deyir? Xalonlardan nə var? Yenə Allahın şərlərindən, imanın 6 şərtindən biri olan cəhənnəm və cənnət ilə varsa, o da mənim nəfsimdir. Vallahi elə bu mövzu haqqında çəkiliş etmək istəyirdim ki, mənə bu film haqqında bilgi verdilər. Bəs bax gör dini, Quranı, İslamı necə təhqir edirlər. Mən vaxtı ilə bu qurğuda olmasaydım, bəlkə mən də fikirləşərdim ki, satira, ironiya ilə cəmiyyətdəki problemləri tənqid edərək aradan qaldırmaq istəyirlər. Amma xeyr, bu insanın zaten İslam, Quran, Peyğəmbərlə heç bir əlaqəsi yoxdur. Və çox-çox təəssüf edirəm ki, vaxtı ilə din ilə isteza edərkən, içimdə partlaya-partlaya bunlar ilə eyni masa arxasında oturmuşam. Və vəzəl mizan və qlümul vəznə bilgisti və lə tuxsirul mizan. Molla Nəsrəddin kimi güya xurafatla mübarizə adı altında. Əslində, İslamın özəyinə zərbə vururlar. Bilərək və ümid edirəm bir gün